Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Pentagonun hesablamalarına görə Ukrayna Rusiya ilə müqayisədə daha çox fəaliyyətdə olan tanka sahibdir. Bu barədə Washington Post-da yüksək Çinli Amerikalı hərbçi deyib. Hərbçinin sözlərinə görə təkcə tankların müqayisəsi hansı tərəfin üstün olduğunu müəyyən edən amil deyil. Çünki Rusiya əsas diqqətini Donbasın şərqinə və Mariupolun mühasirəsinə kökləyib. Bildirilir ki, Ukraynanın tank zirehli texnika varlığı yerüstü döyüşlərdə böyük üstünlük vasitəsidir. Onun sözlərinə görə Ukrayna Rusiya zirehli texnikasının bir hissəsini sıradan çıxarıb. Bir qismi də yararsız vəziyyətə düşdüyüdən sonra istifadəsiz qalıb və bütün bunlar Rusiyanın Ukrayna müqavimətinə hazır olmadığını göstərir.